Yaxın gələcəkdə Azərbaycanda mərhələli şəkildə 20.000 tam ştatlı müəllim vəzifəsi yaradılacaq. Bunu Elm və Təhsil Naziri Emin Əmrullayev Bakıda sertifikatlaşdırma səriştəli müəllim keyfiyyətli təhsil mövzusunda keçirilən tədbirdə deyib. Nazir bildirib ki, tam ştatlı müəllim vəzifəsində işə götürüləcək müəllimlər bir daha sertifikatlaşdırma prosesində iştirak etməyəcəklər. Nazir həmçinin əlavə edib ki, 2022-2026-cı illər ərzində müəllimlərin sertifikatlaşdırması prosesinin birinci mərhələsi yekunlaşıb. Bu illər ərzində 104.435 müəllim prosesə cəlb olunub. Nəticədə 9.334 müəllim sertifikasiya prosesinin hər iki mərhələsində uğur qazanmadığına görə əmək müqavilələrinə xitam verilib. 91.407 müəllim sertifikatlaşdırma prosesində uğur qazanıb. Sertifikasiyanın nəticələrinə əsasən 60.818 müəllimin əmək haqqısına 10%, 30.590 müəllimin əmək haqqısına isə 35% əlavə olunub. Nazir ümumiyyətlə bu fikirdədir ki, tam ştatlı müəllim vəzifəsində götürüləcək müəllimlərin əmək haqqısı Azərbaycanda orta aylıq əmək haqqıdan yüksək olmalıdır. Yeri gəlmişkən deyim ki, Nazir tədbirdə həmçinin bildirib ki, hazırda Azərbaycanda müəllimlərin orta aylıq əmək haqqısı 1030 manatdır. Emin Əmrullayevin fikrincə Azərbaycanda tam ştatlı müəllim vəzifəsi yaradılacaq və onun həmin ştata cəlb olunacaq müəllimlərin orta aylıq əmək haqqısı Azərbaycanda dediyim kimi orta aylıq əmək haqqından yüksək olmalıdır. Xatırladım ki, hazırda Azərbaycanda orta aylıq əmək haqqının məbləği 1172 manatdan yüksəkdir. Nazirin fikrincə Azərbaycanda tam ştatlı müəllim vəzifəsində işləyəcək müəllimlərin orta aylıq əmək haqqı azı 1200 manatdan yüksək olmalıdır.